Salam dostlar, bugün sizden Brawl Stars oynayacak ama bir tane şey var. Dostlar, bugün Brawl Stars tarihindeki en büyük vuruşu vuracak, en yüksek hasarı vuracak. Önce Jekyll'in deneme mağarasına girirsiniz dostlar. Belə. Girdiniz düz, değil mi? Sonra buradan iki robotun arasına gelsin. Çat çat. Tabii ki de 6400 değil en yüksek hasar. Bundan belki de bir 5 kat 6 kat daha yüksek bir hasar vuracak dostlar. Benim dediğim taktika sayesinde. Brawl Stars tarihindeki en ama en yüksek hasardı bu dostlar. İstəyirsinizsə hasarın rəqəmini deyim sizə. Ya da ki deməyim, marağı qatacaq. Demirəm, yox. Belə çəkirəm. Öncə bu bütün robotları bir dənə yığaq. Gəlin bura. Aha. Şöyə dördündən bir dənə ulti doldurak. Bunu da öldürək. Acığa. Acığa robot öldürmək. Çat, çat. İndi onların çıxmasını gözləyəcəm təzdən. Çıxın. Aha. Gəlin bura. İndi bu saniyədən sonra oradakı robotlardan deyil, gedib aşağıdakı robotlardan ulti kasacağım. Hatta gəlmişəm bunları da tokatlayayım. Mən gedənə qədər şey olarlar. Nə idi onlar? Təzdən doğarlar. Doğdular hatta işte. O birisiler de doğsun. Ha, doğdular. Aha. Gəlin bura görün. Gəlin. Sizin hala çok hoşuma var. Gəlin. Buradan aşağıdan yenə bir tane ulti kasaq. Bu arada bir kat qərib olmadı. 2 dakika 30 saniye ne ara keçdi ala. Yəqin həyəcanımdan vaxt necə keçib bilmirəm. Bəlkə də siz çox da həyəcanlı deyirsiniz, amma ən böyük hasarı vurmaq mənim üçün çox həyəcanlı bir şeydir. İstəsəm indi vura bilərəm, amma biraz daha belə görünüşü yaxşı olmasını istəyirəm. Bir dənə də, eləcə bir dənə də ulti dolduracağım. Robotları belə hizaya soxacağım. Sonra da bam, bir dənə eləcə bir dənə vuruşla 35200 vuracağım. Ağzımdan qaçdı, amma nəyisə heç nə olmaz. Demiş oldum sizə də. Dostlar, Brawl Stars tarihindəki ən böyük vuruşu vurmağa hazırsınız. Daha doğrusu vuracağım. Hətta 35200-ün də üstünə keçirəm. Gələrəm bu altdakı robotları da gətirəcəm yanına. İşi biraz abartdım, bilirəm. Bilirəm. İşi abartdığımı çox yaxşı bilirəm. Amma yani bunu bir dənə mən əslində YouTuber'dan görmüşdüm. Bunu bir dənə YouTuber'dan görmüşdüm mən. Ondan biraz kopya çəkmək kimi bir şey olacaq, amma sizə də göstərmək istədim yani. Aa, bunları da necə gətirəcəm bilmirəm o qədər. Nəsə, eləcə bu ikisini gətirəm, heç nə olmaz. Eləcə bu ikisini gətirəcəm. Bir dəqiqə. Neyəcəyimi şaşdım. Eləcə bu indi çəkdiyim ikisini gətirəcəm. Bu birisilər də doğub. Doğsun. Onlardan ulti kasacağım. İnşallah ki yuxarıdakı düzənə getmiş olmaz. Çünki hərdən nəsə bug olur gedir. Yox, oradadır elə də. Çünki onu eləmək üçün çox uğraşdım. Dostlar, bu arada
bu arada mən indi 35200 demişdim ha. Bu ondan da çox olacaq. Çünki bu robotları üstünə ekləməmişdim. İndi sizə göstərdən vaxtı bu robotları da ekləyirəm üstünə. Bir dəqiqə, orada nəsə səhvli gördüm mən. Hə, yox. Yerində də hər şey. Poldu. Eləcə o ikisini gətirə bildik də, ay dostlar, neyini bizdə? Bizdə də əhvəl belədir də. İndi onu ora qədər necə götürəcəm? İnşallah ki, tam o küncdən ulti bura qədər çatar və çatmayacaq, deyəsən. Hadi lan, gəlin bir dənə, təzdən eləyərəm sizi. Sizdən zarar gəlməz. İndi daha mənzili ora qədər çatacaq və gedib son dokunuşu eləyib ən böyük hasarı vuracam dostlar. Shot. Dostlar, hazırsınız? Hazırsınız, değil mi? Polno. Gəlir. Bəlkə də 60 bindən çox olacaq. 3 2 1 Basdım 38400 mü? 38400 mü? Dostlar, bayaqları gördünüz deyə yəqin ki, görməyənlər videoyu dalı sarsın, izləsin. Sağ üst tərəfdə saniyə başına hasar var ha. Orada 38400 yazılmışdı. 38400 hasar gördük. Bu mənim gördüyüm YouTuber 32500 vurmuşdu. Çünki bu iki o biri tərəfdən gətirdiyim və tam-tamına bax burdan, ən alt bölgədən, burdan gətirdiyim robotları gətirməmişdi. Yadından çıxmışdı mənim baxdığım YouTuber-da. İndi bu dəqiqə bunu tək başaran mənəm. Yəni, dünyada 38400 vuran adam yoxdur yəqin ki. Bir də hiləcilər 100 sonsuz vurar bəlkə də. Ona o da hilə ilə, də hiləsiz elədik bunu. Necə şeydir? Bir dənə də vurun. Bax, 8000. Bax, 8000 nədir ki? Gəlin, siz də gəlin. Bir dənə də vurdum. 30-22000. Hə, nədir ki o? Azdır. Hə, gəlin. Hamınızı bir yerdə çəkim yanıma. Hə, bastım. 30000. O, 30000 nədir? Aa, məzələnəsiz məndən. 30000 nədir? Hə, bir dənə də vurdum. 28000 nədir? Məzələnməyin məndən. Hə, yaxşı, acığına gələrəm bir də belə. Hə, yaxşı, hə, 38000 nə idi? 38000 vurmuşam mən qaqa. 30000 nədir, 32000 nədir? Siz də hak eləmirsiniz. Gəlin, hə, gəlin. Siz hələ çox gələrsiniz. Hə, nə oldu, 25000 nədir? O da azdır. Hə, nə oldu? 8000 nədə ala dəməzələn, sən 38400 vurdum deyirəm sənə. Dostlar, videonun da 9 dəqiqəsi tamam olub. Sağ olun dostlar, sağlıcaqla qalın. Bugün də böyük ehtimal ki, sizin bəzilərinizi sevindirəcək bir dənə sözüm var. %50-%50 şans olsa da, bugün yarıya-yarı olaraq PUBG Mobile videosu gələ bilər. Vallah deyirəm, yəni 7-8 GB yer boşaltmışam. 32 GB-lıq planşetdi, 98%-də 75%-ə qədər boş yer eləmişəm. Yəni, hamısını bu PUBG Mobile donmasın deyə, rahat oynaya bilim deyə, sizə yaxşı bir video sına bilim deyə eləmişəm. Nə qədər şey silmişəm onun üçün. Siz də zəhmət olmasa, bu əməyimin qarşılığında
47 abunəti var indi bu dəqiqə kanala abunə olana. Alan 1000 kişidən çox videolarımı izləyib, amma 47 abunəti var. Mənə bu dəstəyi, mənə dəstək verin. Zəhmət olmasa bu qədər çox əmək vermişəm, yəni 5 saat uğraşmışam bununla. Bu bəlkə də bir 7-ci, 8-ci videom zatdır. Bunu bir dəfəyə çəkdim, sanmayın. Bayaqdan da eləməyə çalışırdım, eləyə bilmirdim, indi elədim. Siz də mənim bu əməyimin qarşılığında zəhmət olmasa videoma like atıb 47 abunəçidən 50 abunə özəl video fikirləşməyə başlamışam ki, siz də 50 abunə özəl videoyu görmək istəyirsinizsə, kanalıma abunə olmağı unutmayın. Çünki 50 abunəyə özəl bir dənə video gələcək. Yəni, o barədə sıkıntı yoxdur, o barədə yəni, video gələcək, onu sizə bildirmək istədim. Buna görə də kanalıma abunə olmağı unutmayın. Nədir? Nəysə dostlar, videoya bağlayıram. Sağ olun, sağlıcaqla qalın.